yaşlaşmırsan, sən eləmə. Qalan gəl özüm eləyəcəm. Sən bir növ həm də dost. Bəli, bəli. Biz dədəbal olmamışıq da, biz elə bil ki bir nətər deyirlər. Bir yoldaşlıq edir, əkində, tökündə, hər şeydə. O uşaq soruşa da bilərsən. Sizin üçün həm də dost etmişsiniz. Bəli, bəli. Mən oğlu kişisinə yanaşıram. Bir şey də qeyd edim, siz dediniz ki, həmişə yəni kasıbın övladı şey. Hə, belə bir şeylər deyilir, mən istədim onu. Belə bir şey deyilir, o sözsüz olur. Elə şey olur. Elə şey də ola bilər. Amma sizə qeyd edeyim ki, Fridun ki, ola bilər çox zəhmət keçdiyi, ola bilər belə kasıb görsəniz. Amma o zəhməti ilə şükür Allah, onun heyvan qarası qapısında, texnikası, ona kasıb demək, yəni. Hə, yəni ürəyi var idi, ürəyi. Ürəyi var onun, ürəyi var idi. Mal dövlətdən söhbət gedmir. O çox varlı adamdır ki, üç evlər var. Zəngindir, bəli. Fridun ki, o dediniz yaralanmaq demişdi. Bax, o yer biraz, fikrimiz biraz da yarımçıq qaldı görünür. Evet, mənə onu demədi ki, yəni qəfil deyərəm, qorxarsan. Hə, demişdi ki, yaralanıb. Bəli. Soruşdunuz nə təhər, qolundan mı? Soruşdum, dedi, qıçından yaralanıb. Və ölüm yox. Yəni, o dedi ki, yəni qorxu belə idi, pis olar. Özə sahədə dedim, mən heç evdə yox idim, sahədə idim, başqa yerdə işləyirdim. Yəni qorxuya görə elə dedi. Bəli. Ancaq sonra mən məlumat aldım ki, yəni o şəhid olub da, onlar mı olar? Olub da vətən yolunda olub. Allah rəhmət eləsin. Fəxr edirəm ki, o vətən yolunda şəhid olmuşam. Allah rəhmət eləsin. Vətəni qorumağa gedmişdi. Onun bu öz sədiyi idi. O özü getdi. Tək uşaq idi, özü deyir ki, əsgər gedəcəm. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah səbir.